Sosial şəbəkələrdə Salyan rayonundan Vətən müharibəsində şəhid olan hərbiçinin atası vəfat etməsi ilə bağlı xəbər yayılıb. Big Az xəbər verir ki, hadisə ötən gün axşam saatlarında rayonun Təzəkənd kəndində qeydə alınıb. Belə ki, Vətən müharibəsində şəhid olmuş 21 yaşlı Elməddin Qasımovun atası 1976-cı il təvəllüdlü Aqil Qasımov qəfil dünyasını dəyişib. Allah rəhmət eləsin.